Salyan rayonunda həm piyadaların, həm də nəqliyyat vasitələrinin Kürçayının bir tərəfindən digər tərəfinə keçməsini təmin etmək üçün çay üzərində yeni körpünün inşasına başlanıb. Eni 14, uzunluğu 189 metr olacaq yeni tikilməkdə olan körpü həmçinin paytaxta getmək istəyən Salyan sakinlərinin Ələt Astara magistralına çıxışını da təxminən 12 kilometr qısaldacaq. Körpünün bu ərazidə tikilməsi də təsadüfi seçilməyib. Belə ki, 6500-ə yaxın əhalisi olan Babazanlı qəsəbə sakinləri hər gün rayon mərkəzinə gedərkən qayıqlardan istifadə etməli olurlar. Lakin qeyri-sabit havalarda çayı qayıqla keçmək də riskli hesab olunur. İnsanlar yükləri üzücü gördünüz burada, üzücüz. Heç kəsə bilmirdi. Hamı bazara səhərək gəlməsi. Yəni, xəstədir, skoyra zənginlik, yolumuz yoxdur, gəlmir, yol yoxdur. Bütün gündüz gəlişimiz de bizim buradan deyil, lotlarandı. Sizə körpünün tikilməyə bundan əvvəl vacib idi? Bəli, çoxdan biz bunu 50 ildir gözləyirik. Hazırda körpünün sütunlarının təməli üzərində betonlama işləri aparılır. 33 metre dərinliyində 1200 mm'lik borular yerə çaxılıb. Körpünün gediş-gəliş hissəsi 11 metre 50 santimetre və intensiv piyada kesidi burada olduğu üçün 1 metre 50 santimetr enində hər iki tərəfə məhəccərli, gözəl piyada kesidləri varımızdır burada olacaq. 7 dayaq 6 aşırımdan ibarət olacaq yeni körpüdə avtomobilin hər oxuna düşəcək yükün həcmi 100 ton hesablanıb. Körpünün digər əhəmiyyəti odur ki, əgər Ələt Astara magistralının Salyan rayonundan keçən hissəsindəki digər ölkə əhəmiyyətli körpüdə hər hansı problem baş verərsə, o zaman iri tonajlı avtomobillər də daxil olmaqla istənilən nəqliyyat vasitəsi bu körpüdən alternativ yol kimi istifadə edə biləcəklər. Tikintinin may ayında yekunlaşması nəzərdə tutulub.